Gör nə boydadır, gör nə boydadır. O qədər o sözü eşidirdim ki, ona görə özümə sıxışdıra bilmirdim də. Pis mənada ölümü də gözümə almış olsam da deyirdim ki, yox, bu əməliyyata gedəcəm. Yol yeriyərkən utanırdım, hamı mənə baxırdı. İdmanlara gedirdim, üzgüçülüyə gedirdim. Bir 5 kilo, 2 kilo, 3 kilo arıqlayırdım, yenə təzədən yenə qalxırdı da. Bariatrik metabolik cərrahiyyə piylənmə xəstəliyinin cərrahi müalicəsində bu gün ən qalıcı effekt verən, ən uzun müddətli effekt verən və xüsusən də piylənmənin yaratdığı yanaş gedən xəstəliklərdə ən sağaldıcı effekt verən yeganə əməliyyat növlərindən biridir. Yeyirdin, siqnal çatmırdı başa. Ancaq elə istəyirdin bütün günü yeyəsən. O da kilodur, gecə ayılırdın, yeyirdin, səhər ayılırdın. Yəni kök paltarlarımı indi baxanda vahimələnirəm, belə saxlayıram. Ay Allah, mən bu boyda olmuşam. ...180 dərəcə dəyişim layihəsinin bu dəfəki qonağı Mərziyə Sultanovadır. O 6 il öncə 145 kiloqramlıq bədəni ağır nəfəsi və içində gizlətdiyi yorğun ruhu ilə daşıyırdı. Mən Sultanova Mərziyə, 145 kilodan düşmüşəm 75 kiloya. Məndə çox ayaq ağrıları, piylənmə yüksək dərəcədə, təzyiq, şəkər çox dəhşətli dərəcədə idi. İndi özümü çox yaxşı hiss eləyirəm. O hər şeyi sınayıb. İdman, üzgüçülük, saysız hesabsız pəhrizlər. Arıqlayıb, sevinib, amma çəkisi yenidən qayıdıb. Hər dəfə biraz daha ümidsiz, biraz daha tənha hiss eləyib özünü. Səssiz-səssiz, heç kimə demədən yenidən başlayıb. Amma hər yolun sonunda güzgüdə eyni yorğun qadını görüb. İdmanlara gedirdim, üzgüçülüyə gedirdim. Bir 5 kilo, 2 kilo, 3 kilo arıqlayırdım, yenə təzədən yenə qalxırdı da. İnsulin vururdum mən. Piylənmədən əziyyət çəkirdim, şəkərdən əziyyət çəkirdim, təzyiq yüksək dərəcədə. Ancaq elə dərmanlar içirdim. Yəni piylənmə, ayaq ağrıları, çox yol yeriyə bilmirdim. Məsələn, biraz yeriyirdim, yenə otururdum. Əvvəl bir yeyirdim, doymurdum. Şirniyyat ancaq istəyirdim şirniyyat yeyəm, ancaq yemək axtarırdım. Yeyirdin, siqnal çatmırdı başa. Ancaq elə istəyirdin bütün günü yeyəsən. O da kilodur, gecə ayılırdın, yeyirdin, səhər ayılırdın, yeyirdin, yol yeriyə bilmirdin. Necə olar elə insan? Mən məsələn marşruta minə bilmirdim, marşrutdan düşə bilmirdim. Məcbur qalırdım ya yolu piyada gedən, piyada da gedəndə nəfəsim kəsilirdi də, rəngim olurdu ağappaq ya da gərək taksi ilə gedib gələrdim harasa. Əynimə paltar tapa bilirdim. Siz demişkən, yol yeriyərkən utanırdım, hamı mənə baxırdı. Gedirdim, məsələn, biri yanında birinə deyirdi, ay Allah, gör nə boydaydı. Bax, o mənə çox pis təsir eləyirdi. Gör nə boydadır, gör nə boydadır. O qədər o sözü eşidirdim ki, ona görə özümə sıxışdıra bilmirdim də. Yəni istəyirdim ki, can atırdım ki, nə olur olsun. Belə, yəni ki, pis mənada ölümü də gözümə almış olsam da deyirdim ki, yox, bu əməliyyata gedəcəm. İndi o gümrahdır, güclüdür. İçində uşaq kimi sevinən azad bir qadın var. Hətta bir neçə dəfə insanlar onu tanımayıblar. Çünki o indi tamam başqa bir insandır. Məclislərə gedirəm, oturanda məsələn soruşurlar ki, Mərziyə xanım ana, deyirlər bu deyir yanında oturub da. Deyir, "A sənsən bu, xəstəsən sən, sənə nə olubdu?" Deyirəm, yox, niyə xəstə oluram ki, Allaha şükür mədə kiçiltmə eləmişəm. Düzdür, çoxundan gizlədirdim, deyirdim özüm arıqlamışam. Amma sonralar day, day, xəstə deyəndə istər-istəməz adam narahat olur axı. Deyirəm, köklükdənsə ki, yaxşıdır indi. Yəni, mən mədə kiçiltmə eləmişəm, yeməyim azalıb, xəstəliklərim gedib. İndi heç bir insulin vurmuram, nə təzyiq dərmanı içirəm. Deməli, bariatrik metabolik cərrahiyyə təkcə çəkini azaldıcı əməliyyatlar kimi planlanılmayıbdır. Bariatrik metabolik cərrahiyyə piylənmə xəstəliyinin cərrahi müalicəsində bu gün ən qalıcı effekt verən, ən uzun müddətli effekt verən və xüsusən də piylənmənin yaratdığı yanaş gedən xəstəliklərdə ən sağaldıcı effekt verən yeganə əməliyyat növlərindən biridir. Yeganə. Ki, biz saya bilərik şəkərli diabetin uzun müddətli müalicəsi sağalması, qaraciyər yağlanmasının aradan qalxması, yağlanmaya bağlı, piylənməyə bağlı ürək-damar sistemi xəstəliklərinin demək olar ki, hamısının aradan qalxması, hormonal disbalansın düzəlməsi, yəni saymaqla bitməz. Yəni bu gün piylənmə xəstəliyi nələr yaradırsa, bariatrik metabolik cərrahiyyə piylənməni müalicə etməklə yaratdığı xəstəlikləri də aradan qaldırır. Köhnə paltarlarımı kim dedi, hamı dedi arıqlamısan ver mənə. Dedim, niyə geyinirsən ki onu? Elə hamısını yaxşı getsən də arıqla da. Doğrudan da Allaha and olsun, biri elə elədi. Dedim, mən məsləhət bilmərəm, sən mənim paltarımı giyəsən, amma məsləhət bilərəm ki, sən gedəsən Tariyel həkimin yanına, səni arıqlatsın. Doğrudan da Allaha and olsun, gəldi də. Getdi, arıqladı da. Yəni kök paltarlarımı indi baxanda vahimələnirəm, belə saxlayıram. Ay Allah, mən bu boyda olmuşam. Zamanla artıq təkcə estetik görünüş deyil, sağlamlıq da səs salmağa başlamışdı. Şəkər yüksəlirdi, təzyiq oynayırdı. İnsulin iynələri gündəlik həyat içində ağrıya çevrilirdi. Bir gün güzgüdəki gözlərinə baxdı. İlk dəfə çəkidən yox, içindəki sönmüş qadından qorxdu. Bu belə davam edə bilməzdi. O, doktor Tariyel Ömərovun yanına getdi. Həkimin sözləri, baxışı, sadə səmimiyyəti ona artıq bu qaranlıqdan çıxa bilərsən demişdi. Mədə kiçiltmədən var idi mənim məlumatım, ancaq risk eləmirdim də, nə yalan deyim. Amma sonra bir-iki adamlarla belə münasibətdə oldum. Dedilər ki, mədə kiçiltmə eləmişik. Dedim, heç bir hallar zat sizdə yoxdur. İndi hamı elə bilir. Amma gedərkən sonra deyirsən ki, nə yaxşı da ki, gəlmişəm. Hə, soruşdum, sonra gəldim Tariyel həkimin yanına, onun da məsləhətlərinə qulaq astım. Məsələn, o dediklərini də gördüm ki, yəni yaxşıdır da. Məsləhət bildi Tariyel həkim, evdə məsləhətləşdik, gəldim əməliyyata. O ürəklə gedəsən, o əməliyyat elədir ki, özün belə sevinə-sevinə o əməliyyata girəsən. Mən də valla sevinə-sevinə girdim də, ailanda da çox özümü xoşbəxt hesab elədim. Hər şey öz qaydasında çox yaxşı oldu əməliyyatımda. Heç düzə dedim ki, qurtarıb əməliyyat, yoxsa bir də olunacaq. Dedilər, uje vəsə, qurtarıb da əməliyyat. Yəni heç bir, o ancaq fikirləşirdim ki, Allah görəsən arıqlayacağam, yox, inanmıram. Mən bu qədər şeylər eləmişəm, inanmıram, heç indi yenə arıqlamayacağam. Amma get-gedə arıqladıqca özüm özümə baxırdım, çox sevinirdim. Bizə verilən sağlam bir orqanizm, bir orqanı kəsirik. Niyə? Biz nəzərə alsaq ki, bir, artıq bu genişlənmiş bir mədədir. İki, biz bir mədəni kiçiltməklə müəyyən patoloji iştah reseptorları olan yerin rezeksiya eləməklə, sadə dildə kəsib atmaqla orqanizmin bütün orqan və sistemlərin sağlamlığa gətirib çıxardan bir şans veririk. Qaraciyər yağlanmadan qurtarırıq, şəkərli diabet aradan qaldırırıq, ürək-damar sistemini aradan qaldırırıq. 143 kiloqramlıq bir pasiyentimiz 70 kiloqrama düşüb daha rahat nəfəs alır. Hüceyrələr daha yaxşı oksigenlə zənginlənir, qan dövranı formalaşır, damarlara, oynaqlara, hüceyrələrə düşən yük 2 dəfə azalır. Baxın, yəni burada məsələ nədir? Burada məsələ odur ki, biz bir orqanda hər hansı bir əməliyyat aparmaqla onlarla orqanı sağlamlaşdırırıq. Məsələ budur. Düzdür, mən heç istəmədim də yeyəm də. Uca qorxurdum ki, yox, yeyərəm birdən bu yalan şey olar. Yeyərəm də kökələrəm. Yox, yox, bunu yeməyim, onu yeməyim. Amma Tariyel həkim dedi ki, yox. Sən get yeməyini ye. Ətdir, belə çətinlik oldu, düzdür. Bir gün, 2 gün, 3 gün, 5 gün. Ondan sonra hamısı öz qaydasına düşdü də. O da əməliyyatdır da, olmalıdır. Durub əməliyyatdan sonra bir qab yeməyi düzdür. Təbii ki, yeməli deyiləm ki. Biz bir orqanizmi sağlamlaşdırdıq, sağlam bir orqanizmə çevirdik, normal çəkili bir orqanizmə çevirdik, arıq, incə bir orqanizmə çevirdik. Bunun bir qorunma yolu var. Qorunma yolları sadəcə bu vəziyyətə gəlib çıxmağından ötürü lazım olan sintetik karbohidratlarından uzaq durmağa tövsiyə edirik ki, biz bu vəziyyətə gəlib təzədən çıxmayaq. Hansı ki, pasiyent bu piylənməyə nəyin nəticəsində gəlmişdi? Mütəmadi olaraq normal sağlam qidalanmamışdı, hərəkət pastozluğu əmələ gəlmişdi, şirniyyata daha çox meyllənirdi. Biz əməliyyat edərək bu vəziyyəti düzəltdik, normallaşdırdıq. Və pasientə xahiş edirik ki, çalışın rasionunuzda sintetik karbohidratlardan uzaq durasınız. 6 il sonra Mərziyə Soltanova yenidən Modern Hospitalda doktor Tariel Ömərovla görüşür. Həkim onu çəkisini qoruduğu və sağlam həyat tərzini davam etdirdiyi üçün təbrik eləyir. Mərziyə isə içindəki uşaq kimi həyəcanla danışır. Yolda məni tanımırlar. Deyirlər ki, bu sən deyilsən. Necəsiniz Mərziyə xanım? Sağ olun doktor, çox Tək sağ olun. yaxşılasınız. Təşəkkür edirəm. Artıq bizim əməliyyatımızdan ortalama bir 6 il keçir. 2019, Bəli, 2025. Yəni yaxın aylarda 6-cı ilimiz tamam olur. İnşallah. Bu 6 ildə sizdə nələr dəyişdi? Doktor, çox şeylər dəyişdi. Yəni mən köklü vaxtda çox əziyyət çəkirdim. İdmanlara gedirdim, nə bilim Gerbalayev içdim, 5 kilo arıqlatdı, 15 kilo kökəltdi. Çox da diyetoloqlara gedirdim belə. Elə də yemə, yemə, elə yeməsəm özüm də arıqlayaram da. Hə, filan şey yemə, belə eləmə, elə eləmə. İdman elə 3 ildən çox üzgüçülüyə getdim. Təzyiq, Professional idman. hə, hər şeydə, hər şeydə keçmədiyim bir şey qalmamışdı. Təzyiqdən çox əziyyət çəkirdim. Ayaqlarım yeriyəndə keyiyirdi, getdiyim yerdə otururdum. Yəni çox əziyyət çəkirdim. Bu baxdım ki, mədə kiçiltmə, çox həkimlərə də getdim, müraciət elədim, də götür-qoy elədim. Düzdür, risk eləmirdim, amma bu günə şükür ki, çox yaxşı ki bu riskə girmişəm. Axırda sizi seçdim. Gəldim sizin yanınıza. Şükürlər olsun ki, hər şey yaxşıdır. Şəkər 85, 6 ildir ki, mənim şəkərim 85-dən yuxarı qalxmır. Belə də deyirlər, ay yemə, ay nə bilim neynəmə. Vallahi hər şeydə yeyirəm. Yata bilmirdim. Piylənmə 5 idi, indi 1-dir. Hər şey çox yüksək səviyyədə. Doktor, minnətdaram sizə. Çox təşəkkür edirəm. Yaxşı ki, sizin qızıl əlləriniz var. Bizim üçün önəmli məsələlərdən biri, biz adətən mədə kiçiltmə planladığımız, yəni bariatrik metabolik cərrahi əməliyyat planladığımız pasientlərdə tək piylənmənin problemlər yaratdığı, piylənmənin şiddətli olduğu pasientlər deyil. Eyni zamanda piylənmənin özündən gətirdiyi bir çox yanaşı xəstəliklər var. Məsələn, ikinci tip şəkərli diabet, qaraciyər yağlanması, ürək-damar sistemi xəstəlikləri. Siz 143 kiloqram çəki ilə bu xəstəliklərin demək olar ki, əksəriyyətinin əziyyət çəkirdiniz. Əlbəttə, 145 hələ doktor, 143 yox, 145. Azaltmayın. Hal-hazırda onların heç biri yoxdur. Yoxdur, yox. Əla, 6-cı ildir və bunların hamısı normal öz sağlam göstəricilərində, öz sağlam kriteriyalarında qalır. Həyatınızdan məmnunsunuz? Məmnunum. Bu gün daji bir mağazinə girmişik. Yoldaşım pendirin dadına baxmaq istəyir. Mən də belə deyirəm ki, də istəmirəm ki, şey də əl atsın. Deyir ki, atavızdır, qızıvızdır. Pendir elə yoldaşımın əlində qaldı. Qızımdır. Mən fisioda səninlə birdə mağazinə çıxdım. Deyirəm, neynim də mənlik nə var ki? Məsələn, oğlumla gedirik, deyir, yoldaşınız bundan istədi. Deyirəm, o deyir, mamam deyir, yoldaşım deyil. Yəni, valla, belə də necə deyim, şükürlər olsun, özümdən çox belə baxıram, çox sevinirəm. Sizə də çox təşəkkürlər eləyirəm, doktor. Mənə bu dedikləriniz çox sevindirdi. Nədən? Çünki bariatrik metabolik cərrahiyyə təkcə pasiyenti arıqlamaqdan ötürü deyil. İkinci məsələ yanaşı gedən xəstəlikləri düzəltməkdəndir. Üçüncü məsələ həyat keyfiyyətini artırmaq. Yəni bir pasiyentin sağlamlaşması, bir pasiyentin gəncləşməsi. Dünya Bariatrik Cərrahlar və Metabolik Xəstəliklər Assosiasiyasının son ev mesajları var. Hər konfranslardan, həm protokol məqalələrindən sonra deyil. Bariatrik metabolik cərrahiyyə insan ömrünü 6-15 il uzadır. Yəni bu o demək ki, siz 6-15 il gəncləşirsiniz, sağlamlaşırsınız. Yəni önəmli göstəricilərimizdən biri bu. Daşı toya getmişəm, bir dəfə qonşu oturub yanımda deyir ki, Mərziyə xanım gəlməyib. Deyir, asbudur da Mərziyə xanım. Deyir, ay qız səni tanımadım. Deyirəm, hə, da neyniyək, belə olub da. Yəni əslində düz deyirsiniz. Yəni biz adətən əməliyyatdan sonrakı pasientlərimizi 3, 6, 9 aylarda yoxlayırıq. Biz də sizi bir il görməsəydik tanımazdıq. Yəni o qədər ciddi dəyişiminiz var. Sizə bundan sonrakı həyatda da uğurlar arzulayırıq. Çox sağ olun. Çalışın qidalanmanızda mütləq şəkildə ət yeməkləri, tərəvəzlər, yəni orqanik təbii qidalar olsun. Nə qədər yeməyinizin biz üçün önəmi yoxdur, zaten qısa müddətdən sonra doyursunuz. Əsas odur ki, o yemək proseduraları olsun. Sintetik karbohidratlardan bacardıqca uzaq qalın ki, 6 il ərzində bu qədər gözəl, gənc, incə, sağlam qalmağınız bundan sonraki növbəti illərdə də bax bu qədər effektiv şəkildə davam edəcəksiniz. 145, indi də 78. Heç soruşmursunuz ki, neçə kilo? Yəni, mən onu sürprizi saxlayıram həmişə, amma idealsız. 6 ildə yəni məndə heç bir problem yoxdur. Yüksək səviyyədə hər şey öz qaydasında gedir. Yəni istədiyimi də məsələn yeyə bilirəm, deyim ac qalıb eləmirəm. Yəni hər şeyi öz qaydasında. Amma bu əməliyyatdan sonra Özümü çox yaxşı hiss eləyirəm. Yəni hara kimi desəz gedə də bilirəm, piyada da gəzə bilirəm. Gecələr köklükdən yata bilmirdim. Yatarkən xoruldamalar olurdu. Şükürlər olsun ki, bunların heç biri yoxdur məndə. Yarım kotleti çörəksiz yeyib, bir soyutma yumurtanı çörəksiz yeyib doya bilərsinizmi? Əsla. Məni izləyən yüzlərlə pasiyentim var. Onlar amma bu suala cavab verə bilirlər ki, bəli, biz bir yumurtanı yeyib səhər tezdən doyuruq. Bax, bu işin fundamental konsepsiyası budur. Ona görə yox ki, o mədə balaca qaldı. Xeyr, pasiyentlər məsəl üçün az öncə bizim filmdə izlədiyiniz pasiyentimiz də artıq 3 dolma, 3 yarpaq dolması yox, 5-10 dənə yarpaq dolması, 2 yumurta, nə bilim 2 kotlet yeyə bilir. Amma niyə kökəlmir? Çünki artıq hüceyrə yaddaşı formalaşdı. Hormonal metabolizm düzəldi. Onu kökəlməyə məcbur edən patoloji hormonlar aradan qalxdı. Məqsəd budur. Bu gün Mərziyə Sultanova tam sağlamdır. O istədiyi çəkiyə düşüb, amma daha önəmlisi, istədiyi həyata çatıb. Bu dəyişiklik ona təkcə sağlam bədən yox, azad ruh, yeni nəfəs və yaşamağa dəyən bir həyat bəxş edib.